19. günün duası. Bismillahirrahmanirrahim. Allahumma vaffir fihi haddin min berekatin ve sahhil sabili ila khayratin ve la tahrimni kabuna hasanatin ya hadiyan ilal hakkil mubin. İlahi, Ramazan ayında olan bereketlerden mənim qismətimi artıq et. Bu ayda xeyir əməllərin yolunu mənim üçün asanlaşdır. Bu ayda olan yaxşı əməllərin qəbul olmasından məni məhrum etmə. Ey açıq-aşkar, haqqın tərəfinə yol göstərəm.